Bismillahirrahmanirrahim. İnnel hamdalillah nahmaduhu ve nestainuhu ve nestağfiruh ve na'udzu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu amma ba'd. Rabbi şrahli sadri ve yessirli emri ve hlul uqdeten min lisani yefqahu kavli. Amin. İlk önce Allah-u Teala'nın Zariyat suresinde buyurduğu ayəni hatırlayaq. Allah-u Teala buyurur ki, Zariyat suresi 55. ayədə və zəkkir fə innə zikra tənfə'ul mu'minin. Hatırlat, həqiqətən hatırlatmaq möminə fayda verir. Bu silsiləli dərslərimizin üçüncüsüdür. Dinimi öyrənirəm mövzusu altında. Artıq biz ikinci hissədə tövhid barəsində, tövhidin nə olması barəsində və Allah-u Teala'nın insanı nə üçün yaratdığı və yaradılma məqsədinin nə olması barəsində və həmçinin də Allah-u Teala'nın ən sevmədiyi əməl şirk barəsində də qısa bir məlumat verdik. Bugün Allah'ın izni ilə şirk barəsində qısa bir məlumat götürəsiq. Şirk keçən mövzuda götürdük ki, yəni şərik, Allah'a başqa bir şeyi şərik qoşmaqdır. Allah'a aid olan bir şeyi başqasına yönəltməkdir. Və şirkin çox böyük fəsadları vardır. Şirkin çox böyük fəsadları vardır. Yəni ümumi olaraq şirk iki qismə bölünür. Birincisi böyük şirk və ikincisi balaca şirk, kiçik şirk. Böyük şirklə kiçik şirkin arasında böyük fərq vardır. Böyük şirk nədir? Böyük şirk Allah'a aid olan bir şeyi başqasına yönəltməkdir. Buna böyük şirk deyilir. Kiçik şirkin tərifi nədir? Böyük şirkə aparan sözlərə, əməllərə və niyyətlərə kiçik şirk deyilir. İnşallah bunu açıqlayasıyıq. Məsələn, keçən mövzu götürdük ki, böyük şirk nədir? Allah'a aid olan bir şeyi başqasına yönəltməkdir. Məsələn, insan xəstədir. Şəfanı verən kimdir? Allah-u Teala'dır. İnsan Allah'ı qoyub da başqasına, qəbrə yönəlir və qəbirdən şəfa istəyir. Daşa yönəlir və daşdan şəfa istəyir. Və üzərinə əskilər bağlanmış bir ağaca yönəlir və oradan xəstəlik üçün şəfa istəyir. Fikir verin. Və həmçinin insan evlad istəyir, ancaq evladı yoxdur. İmtihan üçün Allah-u Teala müəyyən vaxtlıq və yaxud da ki, ona evlad ruzisini, nemətini verməmişdir. Baxırsan ki, insan Allah'ın onun üçün göndərdiyi bu imtihanı nə edir? Əlacını başqa yerlərdə axtarır. Fikir verin. Pirlərə gedir, qəbirlərə gedir və nə qədər Allah'tan qeyri, nə qədər yerlər varsa hər yerə çatır. Nədir? Oradan evlad ruzi gözləyir. Və həmçində qorxu. Qorxudan əmin-amanlıq, yəni verən kimdir? Allah-u Teala'dır. Və baxırsan ki, insan qorxuya düşdüyü zaman Allah'ı qoyub başqasını çağırır. Misal üçün insan təyyarədədir və birdən-birə təyyarə hava boşluğuna düşür və yaxud da ki, müəyyən bir nasazlıq baş verir və baxırsınız ki, təyyarədəykən Allah'ı qoyub da ey filan kəs, ya Abdülqadir Qeylani, ya filan kəs, ya filan pir, ya filan baba, ya filan seyyid, ya filan şeyx Allah'ı qoyub da nə qədər insanları çağırır. Halbuki onlar özlərinə bir yardımı toxunmuyor. Onları ölüblər və
bu dünyadan köçüblər. Yəni bəziləri xəstələnərək, bəziləri yaşlanaraq bu dünyadan köçüb. Yəni onlar özlərinə yardım edə bilməyiblər. Sənə havada, göydə necə yardım edə bilərlər ki? Ona görə şeyx gətirir ki, bugünün müşrikləri Peyğəmbər sallallahu aleyhi və səlləmin müşriklərindən daha pisdilər. Daha şiddətlidirlər. Çünki o vaxtında Allah-u Teala Quran-ı Kərimdə buyurur ki: "Və izə rakibu fil fulki da'ullah." Onlar deyir, gəmiyə mindikləri zaman deyir, tək Allaha dua edərdilər, tək Allaha çağırardılar, tək Allahdan yardım istəyərdilər. Ancaq gəmidən çıxdıqları zaman yenə öz bütlərinə ibadət edərdilər. Amma bugünün insanları Allah qorusun, o çətin anda belə Allahı qoyub Allahdan başqasından istəyir. Fikir verin, gəmidədir, dalğa başlayır və digər şeylər başlayır, fırtına başlayır və baxırsınız ki, başqalarını çağırır. Samalyotda da hər hansı bir problem yaranır, baxırsınız ki, Allahı qoyub başqasından yardım, mədət umur. Bu nədir? Bu Allaha aid olan bir şeyi başqasına yönəltməkdir. Bu Allahın ən sevmədiyi bir şeydir. Allahın bağışlamadığı bir şeydir. Allah Teala Quran-ı Kərimdə buyurur ki: "İnnallah, həqiqətən Allah la yaghfiru, bağışlamaz. İnnallah la yaghfiru en yushraka bihi və yaghfiru ma dun zalika limen yasha." Allah Teala özünə şirk qoşulmağı əsla bağışlamaz. Ancaq istədiyi qullarına bundan aşağı günahları bağışlayar. Yəni ən böyük günah Allah'a şirk qoşmaqdır. Necə ki o nərdivanın pillələri var. Ən axırıncı pillə olur. Eləcə də Allah'a şirk qoşmaq günahların ən pik nöqtəsidir. Ən axırdakı, ən böyük günahdır. Allahın bağışlamadığı günahdır. Allah Teala istədiyi quluna istədiyi günahları bağışlaya bilər. Ola bilsin içkidir, zinadır, oğurluqdur, söz gəzdirməkdir və nə qədər şeylər var ki, hansı ki bunlar da böyük günahlara aiddir. Allah da istədiyi quluna bunları bağışlaya bilər. Amma şirkə gəldikdə isə mütləq nə ehtiyac var? Tövbəyə ehtiyac var. Yəni Allahdan bağışlanma diləməyə ehtiyac var. Bu böyük şirkdir. Allah Teala bunu heç vaxtı bağışlamır. Və bunun fəsadları daha çoxdur, daha böyükdür. İnşallah götürəsiyik. Və sonra gəlir kiçik şirk. Nə deməkdir kiçik şirk? Kiçik şirk tərifi götürdük, böyük şirkə aparan sözlərə, əməllərə və niyyətlərə kiçik şirk deyilir. Birincisi gəlir böyük şirkə aparan sözlərə. Yəni insanın and içdiyi zaman Allahdan başqasına and içməsi kiçik şirkdir. Əgər bir insan desə ki, çörək haqqı, əgər bir insan desə ki, torpa haqqı, pir haqqı, işıq haqqı, günəş haqqı, ay haqqı, yediyimiz bu çörək haqqı, bu içdiyimiz su haqqı, əgər insan bunlara and içərsə, Allah'a şirk qoşmuş sayılır. Fikir verin. Allah'a şirk qoşmuş sayılır. Yəni, insan heç ağıl dərk eləmir. Çörək haqqı deyir və sonra götürüb o çörəyi yeyir. Su haqqı deyir, sonra götürüb o suyu içir. Torpa haqqı deyir və torpağın üzərində gəzir. Və öz təbii ehtiyacını görür. Subhanallah, fikir verin. İnsan nə vaxt and içir? İnsan o vaxt and içir ki, qarşıda olanı inandırmaq üçün. Qarşıda olanı inandırmaq üçün. Və deyir ki, mən filan yerə getdim. Və yaxud da ki, mən filan şeyi aldım. Deyir ki, necə inanım? Və yaxud da görməmişəm, bilməm. Deyir ki, Allah haqdır ki, yəni Allah şahiddir ki, bu məsələyə mən oraya getmişəm. Və yaxud da ki, kiməsə borcunu qaytarıb, borc sahibi unutub və deyir ki, Allah haqdır ki, mən sənə bu borcu vermişəm. Fikir ver. Yəni, Allah'ı and içdiyi zaman qarşı tərəf inanır. İnandırmaq üçün and içir. Amma insan işığa and içərsə, torpağa and içərsə, çörəyə and içərsə və bunun kimi digər şeylərə and içərsə, o insan Allah'a şirk qoşmuş sayılır. Ona görə ancaq Allah'a and içməyə icazəlidir. O da hər deyəndə yox. Bəzi insanlar var ki, iki sözündən biri anddır. Elə bir cümləsi yoxdur ki, orada and olmasın. Və baxırsan ki, Allah'a and içməyi özü üçün adiləşdirib. O andı ucuzlaşdırıbdır.
Yəni Allaha and əzəmətli şeylərdə içilir. Yəni hər deyən şey üçün Allaha and içilmir. Filan yerə getdim, de ki, vallahi filan yerə getdim. Fikir verin. Allah'a and olsun ki, mən filan yerə getdim. Heç ondan soruşan yox. Sadəcə soruşur, getdin, ya getdim. Üstəlik də bir and içir. Sadəcə deməsi kifayətdir ki, bəli, mən getdim. Yəni onun, insan əgər kimsə bunu vərdiş eləmişdirsə, gərək bu vərdişi özündən itirsin. Deməli, bu bir. İkincisi, böyük şirk aparan sözlərə nədir? Allahdan başqasına and içmək. Və sonra gəlir Allahdan böyük şirk aparan sözlərə və sonra gəlir əməllərə. Əməllərə gəldikdə isə insan etdiyi əməldə necə ola bilər ki, şirk etsin? Yəni Allaha şirk qoşsun, Allaha şərik qoşsun. Deməli, əgər insan bir əməl edərsə və o əməli, xüsusən də ibadəti, o əməli başqası görsün deyə edərsə, nədir? O etdiyi ibadətdə Rəbbinə şərik qoşmuş sayılır. Misal üçün, yəni insanların, müsəlmanların ən çox üzərində olduğu əməl nədir? Namazdır. Namaz Allah Teala'nın müsəlmana əmr etdiyi, vacib etdiyi ən böyük əmirlərdəndir. Peyğəmbər s.ə.və verdiyi vasitəsi olaraq birbaşa Peyğəmbər s.ə.və verdiyi bir hədiyyədir. Ən uca ibadətlərdən biridir. Namaz. Baxırsan ki, insan namaz qılır. Nə vaxt qılır namazı? Kimsə özlərə namaz qılan adam gələndə, özü də namaz qılan olduğunu o adama göstərmək üçün başlayır namaz qılmağa. Və yaxud da ki, kiməsə gedir, harasa gedir və əgər o evin əhli namaz əhlidirsə, ibadət əhlidirsə, baxırsan ki, onlar namaz qılanda özü də namaz qılır ki, görsünlər ki, bu namaz qılandır. Və yaxud da ki, insan ticarət eləyir və ticarət də elədir ki, borc aldı, borc verdi. Məsələn, mal götürülür, nisyə götürülür və müəyyən vaxtdan sonra malın pulu verilir. Bəzən ticarətdə bu cür şeylər baş verir. Və baxırsan ki, o mal götürdüyü insanlar namaz əhlidir, ibadət əhlidir. Və ona borc versinlər deyənə, malı nisyə versinlər deyənə nə edir? Namaz qılır. Və bəziləri baxırsınız ki, işə girmək üçün namaz qılır. Və yaxud da ki, müdür dəyişilir, müdür namaz qılan olduğu üçün özü də namaz qılır ki, müdürün gözünə girsin. Müdür onu sevsin. Fikir ver. Yəni, taksi sürücüsüdür və hər maşına minənə bildirir ki, öz namaz qılandır ki, taksiyə özünü çağırsınlar deyə. Və niyyətlər başqadır. Niyyətlər başqadır. Əgər kim etdiyi ibadətdə Allahın razılığını yox, digər bəndənin razılığını gözləyərsə, o insan Rəbbinə şirk qoşmuş sayılar. Rəbbinə şərik qoşmuş sayılar. Və onun o ibadəti batil olar. Nə qədər gözəlləşdirsin. Getdiyi qonaq yerdə səhərə qədər təheccüd namazı qılsın. Cəmaat yatıb, bu təheccüd namazı qılır səhərə qədər. Və o etdiyi əməl bütövlüklə batil olur və ona etdiyi əməldən heç bir savab olmur. Üstəlik də Rəbbinə şirk qoşduğuna görə günah qazanır. Fikir ver. Nə üçün? Niyyətinə görə. Əməlində, yəni əməlini başqasına göstərmək üçün etdiyinə görə. Bu, elə bir ki, burada qarışıqlıq oldu. Böyük şirk aparan sözlərə, əməllərə və niyyətlərə. Bu dediyim niyyətlərə aid olan misallardır. Əməllərə aid olan misalları inşallah bundan sonra gətirəcəm. Deməli, və həmçinin nədir? Yəni, insanın niyyəti, qəlbindəki niyyəti, Allahın razılığı yox, hər hansı bir dünya mənfəəti insan üçün etdiyi niyyətdir. İnsan hətta hicrət edir. Hardan hara hicrət edir, ölkəni tərk edir. Əgər etdiyi hicrətdə küfür diyarından İslam diyarına, dinini yaşamaq üçün rahat olan bir yerə hicrət edir və etdiyi hicrətdə Allahın razılığını gözləməsə, onun etdiyi hicrətdən ona heç bir savab gəlmir. İnsan sədəqə verir, fikir ver, sədəqə verir. Sədəqə verir bir insanın bütün sıxıntılarını aradan qaldırır. Əgər gözləsə ki, mən sədəqə verirəm, desinlər ki, filan kəs necə də cömərtdir, sədəqə verən adamdır. İnsanlar tərif desin deyə, əgər o insan sədəqə verərsə, nə olar? Onun sədəqəsi batil olar. Fikir verin. Onun sədəqəsi
batil olar. Ona görə mühüm məsələdir. Niyyət mühüm məsələdir ki, insan gərək niyyətində Allaha heç bir şeyi şərik qoşmasın. Görürsünüz ki, insan hər hansı bir əməl etmək istəyir. O əməldə riya var. Yəni baxırsan ki, hamı sənə baxır, özünü toplaya bacarmırsan. Elə bir yerdəsən ki, yəni sədaqə vermək istəyirsən, ancaq niyyətini düzəltə bilmirsən. Olur da, vermə sədaqəni. Sənin verməməyin verməkdən daha yaxşıdır. Verməməyin, cibinə qoymağın verməkdən daha yaxşıdır. Yəni birincisi verəcəksən, malın gedəcək və ikincisi verdiyin o pula görə sən günah qazanacaqsan. Ne üçün? Niyyətinə görə. Ona görə Allah-u Teala bunu heç vaxtı sevmir. Qiyamət günü 3 sinif insan gətirirlər Allahın huzuruna. Allah-u Teala onlara hansılar gələr? Alim. Hansı ki alimin qanı nədir? Alimin mürəkkəbi və şəhidin qanı necə də əzəmətli iki şeydir. Deməli alim gətirirlər, şəhid gətirirlər və bir də ki Allah yolunda çox xərcləyən bir insan gətirirlər. Alimdən soruşurlar ki, Rəbbinin verdiyi nemətlərdən nə etdin, necə istifadə et? Və deyər ki, yəni Allahın dinini öyrəndim və Quran oxudum, insanlara öyrətdim. Və deyər ki, sən yalan deyirsən. Sənin niyyətin Allah razılığı deyildi. Sənin niyyətin o necə Quran oxuyandı, o necə elmli insandı desinlər deyə elm öyrəndi. Alim desinlər deyə, yəni sən bu elmi öyrəndin, sənə dünyadaykən onu dedilər. Və həmçinin şəhid gətirirlər. Və şəhidə deyirlər ki, həmçinin suallar verirlər, o da deyər ki, ya Rabbi, sənin razılığın üçün vuruşdum və nəhayət şəhid oldum. Allah da deyər ki, sən yalan deyirsən. O necə cəsurdur deyə atıldın döyüş meydanına və orada da öldün. Və sənə dünyadaykən cəsurdur dedilər. Necə qəhrəman idi dedilər. Və sonra da üçüncü də gətirirlər ki, mal mülkü olub Allah yolunda çox xərcləyən bir şəxs və o da deyər ki, ey Rəbbi, sənin razılığın üçün çox xərclədim, öz malımdan xərclədim. Allah da deyər ki, sən yalan deyirsən. Sənə necə cömərtdir, əli açıq insandır desinlər deyə sən xərclədin. Və həmən ki, üç insan da cəhənnəmə atdılar, Allah qorusun. Fikir ver, yaxşı əməllər, alim, fikir ver, alim və həmçinin şəhid. Halbuki şəhid özündən əlavə 40 nəfərə Allah-u Teala şəfaət verməyə icazə veribdir. Yəni 40 nəfəri cənnətə aparmağa Allah-u Teala ona icazə verib. Fikir ver. Və həmçinin də mal mülkü çox olub xərcləyən insan. Və həmçində kiçik şirkin üçüncü növdə odur ki, yəni necə ki təkrarlayaq, böyük şirk aparan sözlərə, əməllərə və niyyətlərə. Sözlərə və niyyətlərə misallar gətirdik. İndi gəlir əməllər. Əməllər nədir? Bizim hər birimizin qarşılaşdığı bir şeydir. Fikir verəcəksiniz ki, insan təzə maşın alır. Allah-u Teala ona maşın neməti verir. Baxırsınız ki, maşından göz muncuğu asır. Və baxırsınız ki, maşından nal asır. Baxırsınız ki, maşından kol asır. Dağdağan asır. Məqsəd nədir? Məqsədi o maşına insanların gözü dəyməsin və o həmənki taxdıqları dağdağan ağacının bir tikanıdır, bir budağıdır və yaxud da ki göz muncuğudur və yaxud da ki balaca atnalıdır, o maşını qorusun. Və həmçinin insan baxırsınız ki, Allah ona ruzi yetirib, ev tikib. Və baxırsınız ki, ev tikdikdən sonra nə edir? Orada həmçinin mal kəlləsi, buynuzu, kol, köz, daş, qaya nə gəldi qoyur. Məqsəd nədir? Məqsəd odur ki, yəni bura gələcək bəlanı bu daş, bu ağac və yaxud da ki bu kol, bu köz, bu atın ayağından çıxmış bu nal nə etsin? Bura gözləməyə qoymasın. Yəni saxlasın. Bu binanı saxlasın. Yəni insanın ağlında problem var. Həm ağlında, həm əqidəsində problem var. Birincisi, oradan asılan nal özü-özünü saxlaya bacarmır. İplə asılır, düzdür? Əgər ipi kəsəriksə nə olacaq? O nal düşəcək yerə. Və yaxud da ki, o putağı harasa bir yerə keçirmişik, tikan koluna harasa bir yerə keçirmişik. Onu kəssək nə olacaq? Düşəcək yerə də. Yəni bir şey özü-özünü saxlaya bilmirsə, yəni sənin maşınını, sənin evini necə saxlayacaqdır?
Və təəssüflər olsun ki, çox vaxtı bunu uşaqların, balaca Allah Teala'nın verdiyi evlad nemətinin üstündə görür. Baxırsınız ki, Allah Teala onlara nemət verib, evlad verib, sağlam bir evlad verib. Baxırsınız ki, nə edir? Ora uşağın qoluna göz muncuğu asır. Qızılın böyründə göz muncuğu asır. Fikir ver. Bu nədir? Allah'a şirk qoşur. Yəni qoruyanın Allah olduğunu yox, Allah'a yönəltmir, həmən ki daşa, qaşa, nala yönəltir ki, yəni bu gələn müsibəti, bu kol, bu göz muncuğu o dəf eləyəcəkdir. Bu da Allahın sevmədiyi, razı qalmadığı əməllərdəndir. Və müasir şeylərdən də biri odur ki, baxırsınız ki, insan təzə maşın alır və ibadət əhlidir, amma qəlbində o şirk qalıb. Ora göz muncuq asmağa, tikan asmağa nə edir? Utanır. Digərdəki insanlardan utanır. Nə edir? Maşının böyrünü balaca cızır. Ki, deyir ki, bu cızıq insanların gözünü dəf edəcək. Və yaxud da ki, ev tikir, hər diyeni remont edir, evin içində ayaqqabı çıxartan yeri saxlayır. Ora kafel vurmur və yaxud da evə giriş qapısının zamokunun o tutacağını sındırır. Ki, insanlar, gələn insanlar nədir? O sınığı görsünlər, o sınıq elə bir ki, insanların o baxdığı, o gələn bəlanı, müsibəti onlardan dəf etsin deyən. Fikir ver. Yəni, şeytan insana əməlləri necə də gözəlləşdirir. Yəni, bunların hamısı Allahın sevmədiyi şeylərdir. Bunlar şirk adlanır, şirk. Və bəzən də bu balaca şirk, böyük şirk ola bilir. Nə zaman? Baxırsınız ki, deməli bir vaxtı oğurluq olur və oğrunu tuturlar və əlində tutmadıqlarına görə bəzi dəlillər, sübutlar olur. Yəni oğrunun bu olduğuna. Və oğruya deyirlər ki, and iç ki, sən oğramamısan. Və deyir ki, Allah haqqı mən oğramamışam. Vallah, billah mən oğramamışam. Və bilirlər ki, bu oğrunun əqidəsi xarabdır da. Deyir, yaxşı, onda filan qəbirə and iç ki, sən oğramamısan. Filan ağaya and iç ki, sən oğramamısan. O qəbirin adı çəkiləndə artıq qorxur. Deyir, yox, mən oğramışam. Fikir ver, o qəbirdə yatan insanı Allahdan uca tutdu. Belə olduqda o insan, o kiçik şirki çevrilib olur böyük şirk və onu İslamdan çıxardır. Yaxşı, bu nədir? And içmağadır. Və sonra gəlir əməllərdə şirk. Məsələn, əgər kimsə ev tikir və evə göz muncuğu asır və əgər desək ki, qoruyan Allah-u Teala'dır. Qoruyan Allah-u Teala. Bu göz muncuğudur, bu atnalıdır. Sadəcə insanların gözünü dəf etmək üçündür. Bir vasitədir. Belə deyərsə kiçik şirk olur. Ancaq yox, həqiqi əqidəsində inanaraq desə ki, yox, bu atnalı, bu göz muncuq, bu kol birbaşa özü gələn gözü dəf edir. Əgər bunu deyərsə, birbaşa onun özündə görərsə və həmçində nə olur? Allah'a böyük şirk qoşmuş sayılır. Kiçik şirk çevrilib olur böyük şirk. Ona görə şirk məsələsi çox dəhşətli bir şeydir. Yaxşı, gəldik sonuncu olaraq da böyük şirklə kiçik şirkin arasında olan fərq nədir? Birincisi, kiçik şirk hansı əməldə varsa o əməli heç edir. Məsələn, əgər insan namaz qıldığı zaman riya edərsə, başqası görsün deyə namazını qılarsa, o namazı batildir. O namazı qabul deyil. Həmən ki, ibadət qabul olunmur. Və yaxud da ki, insan 50 manat, 100 manat sədəqə verir, amma niyyəti başqalarına göstərməkdir. O verdiyi sədəqədə başqalarına göstərmək niyyəti olarsa, onun o verdiyi sədəqə, yəni nə olur? Batil olur, qabul olunmur. Amma ola bilsin ki, bundan qabağa sədəqələr verib, qabul olunan sədəqələri olub. Amma eminli o riya qarışan sədəqə nə olur? Qabul olunmur. Və ola bilsin ki, insan deməli, bu birinci. İkincisi odur ki, yəni, böyük şirkə gəldikdə isə, deməli, kiçik şirk hansı əməldə varsa, o əməli heç edir. Hansı əməldə varsa, o əməli heç edir. Amma böyük şirk olarsa, bütün əməllər heç olur. Ki, insan 60 il ibadət edib Allah'a. Hər namazı məsciddə qılıb. 15 ilini çıxmaqla 45 il oruç tutub.
zikr edib, namazın sünnələri, verdiyi sədəqələr və bu ibadətlər içində həcc və ümrəsi olub. Və valideynlərinə baxıb, onların əziyyətini çəkib, evladlarına dini öyrətib. Və sonda 60 yaşında desə ki, ya filan kəs, sən məni qoru. Yedək 60 yaşına çatdığı zaman bir xəstəliyə tutulardı və deyərsə ki, ey filan kəs, ey filan qəbir sahibi, sən mənə şəfa ver deyərsə, 60 illik ibadəti tamamilə heç olur. Elə bir ki, sıfır. Allah qorusun. Deməli, kiçik şirklə böyük şirk arasındakı fərqlərə baxın. Böyük şirk bütün əməlləri heç edir. Yaxşı. İkinci fərq. Kiçik şirk sahibi cəhənnəmə düşdükdən sonra çıxma ehtimalı var. Amma böyük şirk sahibi əbədiyyən cəhənnəmlikdir. Heç vaxtı cəhənnəmdən çıxmayacaqdır. Allah qorusun. Və üçüncü fərq odur ki, Allah-u Teala böyük şirk edən insana cənnəti haram etmişdir. Amma kiçik şirk edən insan isə ümid var ki, əzabı bitdikdən sonra çıxsın. Ona görə şirk məsələsi çox mühüm məsələdir. Yəni dinimizin əsas təməllərindəndir. Yəni dinimizin nazil olma səbəblərindəndir. Peyğəmbər sallallahu aleyhi və səlləm vaxtındakı müşriklər nə üçün müşrik adlandırılır? Allaha şirk qoşduqlarına görə. Bütə, daşa, qayaya, ağaca və digər cansız əşyalara ibadət etdiklərinə görə, ölmüş insanlardan yardım istədiklərinə görə onlar müşrik adlanmışlar. Ona görə bizim də öyrənməyə vacib olan ən böyük, ən mühüm məsələlərdən də biri odur ki, birincisi insanın tövhidi bilməsi və ikincisi də insanın şirki bilib ondan çəkinməsidir. Bu məsələ çox mühüm məsələdir. Allahdan istəyirik ki, Allah-u Teala bizə eşidib faydalanmaq nəsib etsin və əgər belə bir əməlimiz olubdursa, Allah bizə tövbə nəsib etsin. Çünki biz valideynlərimizin valideynlərindən və keçmiş insanlardan onların qəbirlərə getdiklərini və bizləri də qəbirlərə apardıqlarını, qonşularımızın və digər qohumlarımızın da bizlərə bunu təbliğ etdiklərini görmüşük. Və əgər biz də bu əməl üzərində davam ediriksə, bilməliyik ki, yardım ancaq Allahdandır. Yardım ancaq Allahdandır. Əgər belə bir əməlimiz varsa, bundan Allaha tövbə etməliyik. Tövbənin də qəbul olma şərtləri birincisi insanın əməli, birincisi insanın peşman olması və ikincisi o əməli tərk etməsi və üçüncüsü də bir daha o əmələ qayıtmamağa əzm göstərməsidir. Allahdan istəyirəm ki, Allah-u Teala bizə səmimi tövbə nəsib etsin, eşidib faydalanmaq nəsib etsin, bizi tövhid üzərində əməl etməyi və şirkdən uzaq olmağı nəsib etsin. Əmin. Subhanəkəllahumma və bihamdik. Nəşhədu ən la illə ənt. Nəstəğfiruka və nətubu iləyik. Əssəlamu aleykum və rəhmətullah.